Hər vaxtınız xeyir olsun. ARB24-ün efirində gündəmə baxırsınız. Hazırda dünyanın fərqli, hətta kənd təsərrüfatının çox inkişaf etmiş ölkələrində qonur qırışıqlıq virusu və pepino mozaik virusları yayılıb. Həmin ölkələrə nəzər salsaq, qardaş Türkiyə, eyni zamanda Almaniya, Belçika, İspaniya, Hollandiyanın və başqa ölkələrin adını çəkə bilərik. Monitorinqlər aparılır. Ölkəmizdə hələ ki bu viruslardan heç birinə rast gəlinməyib. Nəzərinizə çatdırım ki, bu bitkinin 80%-ə qədərini məhv edən və fermerə ziyan vuran xəstəlikdir. Amma tədbir görmək adiyyatı qurumların öhdəliyindədir. Bu cür virusların geniş yayılmasının həm də iqtisadi zərərləri var. Hansı tədbirləri görsək, bu viruslardan yan keçə bilərik. Studiyamızın qonağı ilə məhz bu istiqamətdə danışacağıq. Qonağımız Qida Təhlükəsizlik İnstitutunun departament rəhbəri Cəmal Quliyevdir. Cəmal bəy, studiyamıza xoş gəlmisiniz. Vurğuladıq, Azərbaycanda fermerlər hələ bu təhlükə ilə üz-üzə qalmayıblar, amma müşahidələr onu deməyə əsas verir ki, dünyanın hər hansısa bir bölgəsində bu cür virus yayılmağa başladısa, tez bir zamanda bütün dünyanı öz cənginə almağı bacarır. Bu baxımdan ölkəmizdə vəziyyət necədir? Virusun nə qədər təhlükəli olması ilə bağlı danışaq. Bu, siz də qeyd etdiyiniz kimi bunlar bitkilərdə xəstəlik törədən viruslardır və Azərbaycan beynəlxalq bitki mühafizəsi orqanı olaraq Avropa və Aral dənizi ölkələrinin birliyinə, EPO-ya daxildir və bu ölkələr üzərində həmin virusların hər ikisi A2 statusludur. Yəni, bu demək əsas verir ki, bizi əhatə edən ölkələrin hər birində və yaxud əksəriyyətində bu viruslar yayılıb. Ona görə də bunların Azərbaycana keçmə təhlükəsi də var və biz də bütün tədbirləri həyata keçirməliyik ki, bu təhlükəli viruslar Azərbaycan ərazisinə keçməsin. Və bizə əhatə edən qonşu ölkələrdən hətta kifayət qədər iqtisadi əlaqələrimiz olan Türkiyədə belə bu viruslar yayılıb. O cümlədən bilirsiniz ki, son illər beynəlxalq ticarət kifayət qədər artıb. Mal dövriyyəsi artıb, xüsusən bitki-bitkisizlik məhsullarının ixrac-ixracı genişlənir və bu proseslərdə də hər hansı bir fitosanitar tədbirin yerinə yetirilməməsi bu tip təhlükəli virusların ölkə ərazisinə keçməsinə və sürətlə yayılmasına və ciddi iqtisadi itkilər verməsinə səbəb ola bilər. İqtisadi itkilərdən danışmışkən, bunu da biraz sizinlə müzakirə edək, fikir öyrənək sizdən. İqtisadi təhlükəsi nədən ibarətdir? Burada əsas məqam nədən ibarətdir? Birinci, bu viruslar bəzi bitkilərdə simptomsuz da inkişaf edə bilir, amma simptomsuz olmağına baxmayaraq məhsuldarlığa təsirini göstərir. Amma əsasən, xüsusən sahib bitkilərində pomidordur, badımcan çəki fəstələrinin digər bitkiləridir, biberdir, badımcandır. Bunlarda simptomlu hər ikisi inkişaf edir və 40%-dən 80%-ə qədər məhsuldarlığı aşağı sala bilər. Hətta bütün tədbirlər yerinə yetirilmədiyi halda 100% məhsul itkisinə səbəb ola bilər və ən təhlükəli tərəfi odur ki, bunlar mübarizəyə tabi olmur. Yəni, bunlara qarşı profilaktik və karantin tədbirləri həyata keçirilməlidir ki, bunlar hər hansı ölkə ərazisində və yaxud müəssisə daxilində yayılmasın. Digər tərəfdən də məhsulu tam məhv olmasa da onun əntəlik keyfiyyətini pisləşdirir, onun deformasiya uğramasına səbəb olur və yaxud çiçəklərə təsir edərək deformasiya uğrayır və yaxud çiçəyin bar tutmamasına səbəb olaraq məhsuldarlığı dəfələrlə aşağı sala bilir. Ən önəmlisi də və bu aşkar edildikdə həmin məhsulun digər ölkə ixrac etməsində problem yaranır. Artıq idxalçı ölkələr bu virus yayıldığı üçün həmin ölkəyə məhsulun ixracına qadağa qoyulur və ixrac qadağı olanda da bilirsiniz, indi əsasən məhsulların çoxu daxili bazardan çox ixrac yönümlü olur. Onda həmin məhsulun ixrac partiyası ölkə daxilində qalır, bu da həmin itkilərin iki qat artmasına səbəb olur. Bu virusların yayıldığı ölkələrin adına baxanda, misal üçün Hollandiyanın adını görürük, hansı ki kənd təsərrüfatı
en çok inkişaf eden ülkelerden biridir Hollanda, sonra Almanya, Belçika, İspanya, aynı zamanda Türkiye. Nece bu ülkeler evvelceden tedbir görmüyorlar veya tedbir görüblerse belə necə olub ki bu virus belə sürətlə yayılıb həmin ölkələrdə? Bunların en önemli məqamlardan biri bunlardan ibarətdir ki bu viruslar həm toxum materialı ilə yayılır, həm əmtəlik məhsulun özü ilə yayılə bilir, ştil ilə yayılə bilir. Hətta kontakt olduqda, toxunduqda becərmə alətləri və yaxud üst geyimlər vasitəsilə yayılma qabiliyyətinə malik ola bilir. Bunların tam şəkildə qorunması çox çətin bir məqamlardır. Çünki mübarizəyə tabi olmur və yayılma yolları kifayət qədər genişdir. Və çox hallarda, xüsusən sərnişinlərin əl yüklərində nəzarətdən kənar toxumlar və yaxud bu tip məhsulların dövriyəsi baş verə bilir. Ona görə də bunlar vasitəsilə bunlar yayılə bilir. Amma baxmayaraq ki, yayılıb bunun digər ölkələrdə, bizi əhatə edən ölkələrdə də yayılması, onu deməyə əsas verir ki, bütün tədbirləri həyata keçirilsə də, bu ölkə ərazisində də yayılma riski var və baş verəcək. Lakin bunun vaxtını uzatmaq üçün bütün profilaktik, dezinfeksiya edici, karantin, fitosanitar tədbirlərə çox ciddi riayət olunmalıdır. Eyni zamanda artıq həmin sözü gedən ölkələrdə də bütün ixrac prosesi virustan azad zonaların yaradılması və yaxud azad istehsal sahələrinin, istehsal yerlərinin yaradılması üzərində baş verir. Çox təəssüf ki, virustan azad zonaların yaradılması çox çətin məsələlərdir. Çünki o halda olmalıdır ki, təbii bir mani həmin virusun həmin əraziyə keçməsinin qarşısını almalıdır. Bu meşə ola bilər, su sədləri ola bilər və yaxud hündür dağlar ola bilər. Amma bu ərazilərdə demək olar ki, bu virusların qarşısını alacaq belə bariyerlər yoxdur. Ona görə də həmin inkişaf etmiş ölkələr virustan azad təsərrüfatların yaranmasına, xüsusən istixanat sistemində bunu təmin etmək daha da rahatdır. O sistemlə virustan azad sahələrdə məhsul istehsal edirlər və müvafiq sertifikatlaşma apararaq həmin məhsulun digər ölkələrə ixrac edilməsinə səbəb olurlar və yaxud müəssisə daxilində həmin virusun olmadığı üçün onun işçilərin minimuma çatdıra bilirlər. Cəmal bəy, şimal qonşumuz Rusiya ölkəsinə idxal olunan, ölkələrinə idxal olunan bitkiçilik məhsullarında aşkarlanan viruslarla bağlı artıq xəbərdarlıq eləyib. Bu baxımdan sizdən bir məlumat almaq istəyərdik. Ölkəmizə tədarük olunan mallarla bağlı, məhsullarla bağlı daha doğrusu, sahibkarlar hansı qaydalara mütləq əməl eləməlidirlər? Burada ən önəmli məqamlardan biri öncəki sualda qeyd etdiyimiz kimi azad istehsal sahələrinin yaradılması məsələsidir. Burada birbaşa məsuliyyət sahibkara məsuliyyətidir və burada nə qədər nəzarət edici tədbirlər həyata keçsə də, müəssisə daxilində bizim sahibkarlarımız mütləq qaydada karantin qaydalarına riayət etməlidirlər, dezinfeksiya edici qaydalara riayət etməlidirlər, sertifikatlaşmamış, sertifikatı olmayan müvafiq toxumdan və yaxud ştil materialından istifadə etməməlidirlər. Müəssisə daxilində də digər müəssisələrdən həm işçi qüvvəsinin həmin müəssisəyə gəlməsinə, rəhbər personalın həmin müəssisəyə gəlməsinin qarşısını almalıdırlar. Müəssisə daxilində də karantin qaydaları tətbiq olunmalıdır və orada tutaq ki, istehsal prosesində iştirak edən əməkdaş yığım prosesində qablaşdırmada iştirak etməməlidir. Onların istər istehsalda olan əməkdaş yığım və qablaşdırma bölgəsinə gəlməməlidir. Qablaşdırma bölgəsində olan əməkdaş digər sahəyə keçməməlidir. Müəssisələrdə ikiqat torlardan istifadə edilməlidir ki, bu virusların əsas yayıcıları həşəratlardır. Sorucu ağız aparatına malik həşəratlardır ki, onların vektorları, yayıcıları hesab olunurlar. Onların kənarda müəssisəyə girməsi və yaxud müəssisə daxilində olmasının qarşısı alınmalıdır. Onlara qarşı bir kimyəvi tədbirlər aparılmalıdır. Vaxtı-vaxtında müvafiq dezinfeksiya edici tədbirlər aparılmalıdır və müəssisə daxilində hər hansı bir əlamət aşkar edirlərsə, mütləq qaydada müvafiq qurumlara xəbər verməlidirlər. Həmin bitkilər digər bitkilərdən ayrılmalıdır və xüsusi kisələrə salınaraq, kənarda utilizasiya olunaraq məhv edilməlidir. Və hər sezon bitdikdən sonra, mövsüm başa çatdıqdan sonra mütləq qaydada, qaydalara uyğun olaraq həmin müəssisənin xüsusən istixanaları da dezinfeksiya edici tədbirlər aparılmalıdır və bütün
il boyu fəaliyyətdə olduğu dövrdə də bloklara girişlərin qarşısında mütləq dezinfeksiya edici bariyerlər olmalıdır. Bütün ora girən personal o bariyerlər üzərindən blokların içərisində daxil olmalıdır. Deməli, bitki mənşəli virusların qarşısının alınması üçün bizə maraqlıdır ki, Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi və müvafiq qurumlar hansı işi görürlər, hansı öhdəlikləri var və öhdəliklərini yerinə yetirə bilirlərmi? Burada məsələ necədir? Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi bitki sağlamlığı sahəsində dövlət siyasətini və dövlət nəzarətini həyata keçirir və bu istiqamətdə də müvafiq işlər həyata keçirilir. Eyni zamanda ithal zamanı bütün əkin səpin materialları, o cümlədən toxumlar, şitillər, hazırda ithal olunan bu virusların yayıcısı olan, istehlak olunan məhsulların hamısı virusoloji analizlərə tabi tutulur, həmin məhsullar yoxlanılır və İspaniyadan ithal olunan pomidor toxumunda artıq qonur qırışıqlıq virusu aşkar edilib və həmin məhsul partiya məhv edildi. Eyni zamanda Azərbaycan tərəfi notifikasiya verdi İspaniya Krallığına və İspaniya Krallığı yoxlayarkən də onlarda həmin partiyadan qalan hissədə də həmin virus aşkar edildi. Digər tərəfdən müəssisə daxilində monitorinqlər aparılır. Müvafiq ixrac edilən və daxili bazar üçün istehsal edilən məhsullar virusoloji analizlərə tabi tutulur. Bugünə qədər Respublika daxilində keçilən monitorinqlərdə hələlik həmin viruslar aşkar edilməyib. Lakin bu demək deyil ki, biz burada tam arxain olmalıyıq. Bütün tədbirlər davam etdirilməlidir ki, bunun ölkə ərazisində daxil olmasının qarşısı alınsın. Amma digər tərəfdən çox təəssüf ki, bugün bizim sərnişinlər əl yüklərində və yaxud müəyyən ithal mallarının içində kiçik də olsa, az miqdarda da olsa gizlədilən toxum materialının ithalı baş verə bilir və bizim vətəndaşlar başa düşməlidir ki, hətta bir neçə ədəd toxum yoxlanılmadan ölkə ərazisində keçməsi bu tip virusların ölkə ərazisində yayılmasına və kütləvi məhsul itkisinə səbəb ola bilər. Ona görə də bu məqamda çox diqqətlə yanaşmalıdırlar və dövlət qurumu olaraq da Qida Təhlükəsizliyi Agentliyi bütün tədbirləri həyata keçirir ki, bu virusun ölkə ərazisinə daxil olmasının qarşısı alınsın. Bəs maraqlıdır, əgər müxtəlif məhsullar vasitəsilə bu viruslar ölkəyə gəlirsə, müəyyən alətlər vasitəsilə gəlirsə, bəs əkin səpin materiallarının ölkəyə gətirilməsi zamanı həmin materiallara nəzarət hansı formada həyata keçirilir və bilmirəm, əlinizdə belə bir statistika var yoxsa yoxdur, gələn əkin səpin materiallarının üzərində hansısa formada viruslar aşkar edilibmi? Ümumiyyətlə, onların yoxlanılma prosesi necə həyata keçirilir? Burada sadəcə ithal zamanı müfəttişlər ilkin olaraq fitosanitar baxış həyata keçirirlər. Əkin səpin materialı yüksək riskli məhsullar olduğu üçün bir mənalı şəkildə onlardan müvafiq nümunələr götürülür və Qida Təhlükəsizliyi İnstitutunun Mərkəzi Fitosanitar Laboratoriyasına yönləndirilir. Laboratoriya nəticəsindən sonra onların ithalı və istifadəsi ilə bağlı qərarlar qəbul edilə bilir və öncə də qeyd etdim ki, yalnız bir halda biz qonur qırışıqlıq virusunu pomidor meyvələrində aşkar edilib. Lakin bu o demək deyil ki, növbəti partiyalarda aşkar edilməyə bilər. Ona görə burada ciddi şəkildə yoxlamalar gedir. Amma qeyd edim ki, bir daha çox təəssüf ki, bəzən yoxlamadan kənar kiçik partiyada olsa, hətta sərnişinlərin əl yüklərində və yaxud hətta adi belə deyək, cibində qoyub az miqdarda toxum materialı ölkə arasına gətirə bilər ki, nəzarətdən kənar qalma, bunlar da həmin virusların ölkə arasında keçməsinə şərait yarada bilər. Bəs Azərbaycandan xarici ölkələrə ixrac edilən bitkiçilik məhsullarında hansı virusların olma ehtimalı var, ziyan vericilərin olma ehtimalı var? Ümumiyyətlə, bu baxımdan vəziyyət necədir? Burada situasiya necədir? Biz bütün beynəlxalq qaydalara görə, fitosanitar qaydalara görə ixrac edilən mallar da karantin orqanizmlərdən, o cümlədən digər zərərli orqanizmlərdən azad olmalıdır və bizim Qida Təhlükəsizliyi Agentliyi də həm ölkə daxilinə
karantin obyektlerinin daxil olmasının qarşısını almağı ilə yanaşı əsas vəzifələrindən biri ölkədə olan karantin obyektleri, məhdud dairədə yayılmış obyektlerin digər ölkələrə keçməsinin qarşısını almaqdır. Bu da Nazirlər Kabineti tərəfindən təsdiq olunmuş Azərbaycanda məhdud dairədə yayılmış zərərli orqanizmlərin növləri var və bu əsasən indi artıq pomidor mineralizə güvəsidir ki, bu son illərdə bizim Rusiya ixracımızda da müəyyən problemlər yaradır. Və digər növlərin də ixrac zamanı həmin ölkələrə getməməsi üçün müvafiq fitosanitar tədbirlər həyata keçirilir, marifləndirici və nəzarət tədbirlər həyata keçirilir. Amma bu məqamda da əsas məqamlardan biri bizim sahibkarların üzərinə düşür ki, onlar məhsulu yalnız içinin qarşısını almasına görə mübarizə tədbirləri aparmamalıdırlar. Eyni zamanda bizim sahibkarlar öncədən bilməlidir hansı ölkəyə məhsul ixrac edir və həmin ölkənin milli fitosanitar tələblərinə uyğun olaraq məhsulları hazırlamalıdır ki, onun üzərində həmin ölkədə qadağan edilmiş və karantin statusu olan zərərli orqanizmlər olmasın ki, ixrac zamanı problemlər yaşanmasın. Bu arada son dəqiqə xəbərini tamaşaçılarla bölüşək. Azərbaycanda koronavirus infeksiyasına 1101 yeni yoluxma faktı qeydə alınıb, 311 nəfər müalicə olunaraq sağalıb. Operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 9 nəfər dünyasını dəyişib. Peyvəndləmə belə məqamda çox vacibdir. Mütəxəssislər vurğulayır. Odur ki, COVID-19-dan da qorunmaq üçün və ya daha ağır keçirməmək üçün bu xəstəlik mütləq şəkildə peyvəndəməyimizə ehtiyac var. Vaksin prosesi çox sürətlə getməlidir. Biz isə hazırda studiyamızda Qida Təhlükəsizliyi İnstitutunun departament rəhbəri Cəmal Quliyev ilə söhbət edirik. Hazırda dünyanın müxtəlif ölkələrində bitkiçilik məhsullarına zərər verən bir neçə virus yayılıb. Bu baxımdan Azərbaycanda vəziyyət necədir, dünyada vəziyyət necədir? Cəmal bəy ilə söhbət edirik. Cəmal bəy, bəs bizim fermerlərimiz hansı dərəcədə məlumatlıdırlar bu viruslarla bağlı, yəni özləri şəxsən mübarizə apara bilirlərmi bu viruslarla və ya zərər vericilərlə? Burada məqam tamamilə fərqlidir. Birinci, bunlar yeni viruslardır. Lakin buna baxmayaraq, bunlar barədə ilk məlumat daxil olar üçün aşkar olmaları ilə bağlı Qida Təhlükəsizliyi Agentliyi tərəfindən müvafiq risk analizləri həyata keçirilir. Eyni zamanda bunların ekspres riskləri həyata keçirilib və bu məlumatlar bizim fermerlərin hər birinə göndərilib ki, onlar bu məlumatlardan istifadə edərək profilaktik tədbirləri həyata keçirə bilsinlər. Ən azı sığortalanmaq üçün. Eyni zamanda, bəli, bu istiqamətdə bizim marifləndirici tədbirlərimiz həyata keçirilir və tez-tez fermerlərin birbaşa müraciətləri olur ki, onlarda da biz onlara metodiki və mütəxəssis dəstəyini həyata keçiririk. Lakin eyni zamanda hazırlanan marifləndirici məlumatlarda kifayət edir ki, fermerlərimiz onlardan istifadə edərək buna qarşı daha da etibarlı müdafiə oluna bilsinlər. Amma bəzi əlamətlərinə görə bu viruslar yeni olmağına baxmayaraq, ümumi şəkildə bizim fermerlərdə virus xəstəlikləri, digər bitki xəstəliklərinin göbələklər, bakteriyalarla qarşı məlumatlar kifayət qədər artıq olmalıdır. Ona görə də bizim böyük müəssisələr mütləq qaydada çalışmalıdırlar ki, özlərindən bitki mühafizə, professional bitki mühafizə fəaliyyəti ilə məşğul olan mütəxəssisləri olsun ki, onlar vaxtı-vaxtında bu problemləri aradan qaldıra bilsinlər və yaxud bununla yanaşı, qeyd etdiyim kimi, son illər dünyada beynəlxalq ticarətin artması, iqlim dəyişikliyi yeni-yeni xəstəliklərin, zərərli orqanizmlərin ortaya çıxmasına səbəb olur. Onlara qarşı vaxtında adekvat addım atmağa hazır ola bilsin. Cəmal bəy, bu proqramımızda biz daha çox fokuslandıq qonur qırışıqlıq virusu və pepinomozaik virusuna. Maraqlıdır ki, bu bitki viruslarında da mutasiya halı baş verirmi? Bu hansı formada özünü göstərir? Bunların... Misal üçün, koronavirusdan danışanda biz müxtəlif ştamlar barədə söhbət açırıq, yeni-yeni ştamların yaranmasının şahidi oluruq. Bəs xüsusən də pepinomozaik və qırışıqlıq virusunda bu cür mutasiya halları olur mu? Onlarda da bu hallar baş verə bilir. Baş verə bilir, lakin burada adətən bunların rastları fərqlidir. O bitkilərə
təsirinə görə. Yəni, tutaq ki, pepinamazak virusunun deməli, badımcan çiçəklərə təsir edir. Hı-hı. Amma bunun elə rastları var ki, sitrus bitkilərinə də təsir edə bilir. Yəni, bu dəyişikliklər var, amma bu sadəcə onun bəzən həm bitkilərdə təsirinin artması ilə müşahidə oluna bilir, elə digər virüslarda olduğu kimi. Eyni zamanda da çox hallarda da artıq bir ras bir qrup bitkilərə təsir edir, digər ras isə digər fəsilə bitkilərinə təsir edir və yaxud digər növ bitkilərə təsir edir. Adətən belə fərqlənmələr ola bilir. İstehlakçılar məhsul alarkən hansı məqamda diqqətli olmalıdırlar? Məhsulu necə seçməlidirlər? İndi aydındır, ölkəyə idxal olunan məhsullar, idxal olunanda o viruslar özünü göstərməyə bilər. Birdən bazara çıxandan sonra hansısa formada formalaşar və istehlakçıların səhhətinə ziyanlı təsir göstərər. Ən önəmli məqamlardan birini qeyd edək ki, bu viruslar insan orqanizmi üçün heç bir qorxusu yoxdur. Heç bir qorxusu yoxdur. Təhlükəsi yoxdur. Heç bir təhlükəsi yoxdur insan orqanizmi üçün. Bu sadəcə bitkilər üçün təhlükəlidir. Sadəcə məhsulun əmtəli keyfiyyətini pozur və ona görə də xarici əlamətlərinə görə əgər bitkidə xallanma, mozaik işarələr, rəng almasında müxtəliflik görsələr, onda və yaxud deformasiya əlamətləri görsələr, biz məsləhət bilərik ki, istehlakçılar bu tip məhsulları, tək pomidor, biber, badımcan bitkiləri üzrə yox, ümumiyyətlə, bütün bitkisi məhsullarında, meyvə tərəvəzlərdə bu əlamətlər olan məhsulları almasalar daha yaxşıdır. Amma bir mənalı şəkildə deyim ki, bitki xəstəliklərin, xüsusən virus xəstəliklərinin bitkilərdə törənib kifayət qədər içki verməsinə baxmayaraq, insan orqanizmi üçün elə məhsulun istehlakı heç bir təhlükə törətmir. Cəmal bəy, son sualı ünvanlamaq istəyirəm sizə. Gündəlik olaraq bazarlarda və iri marketlərdə də bu istiqamətdə monitorinqlər aparılırmı? Qida Təhlükəsizliyi Agentliyi və regional bölmələr tərəfindən bu tip monitorinqlər həyata keçirilir. Eyni zamanda bəzən bizə müəyyən yerlərdə məlumatlar da daxil olur bununla bağlı və illik monitoring planları əsasında da bizim monitoringlər həyata keçirilir, qiymətləndirmə aparmaqla bağlı və mən sizə bildirim ki, ilk qonşu ölkələrdə bu virusların yayılması ilə bağlı məsələ gündəmə gələndə biz ölkə ərazisində monitoringlər həyata keçirildi. Paralel olaraq iri marketlərin hamısından nümunələr götürüldü, gəldi və Qida Təhlükəsizliyi İnstitutunda viruslara görə yoxlanıldı ki, əgər ölkə ərazisində yayılma varsa, biz onu anında müşahidə edə bilək, amma sevindirici aldı ki, o nümunələrdə də aşkar edilmə halı olmadı. Amma buradan istehlakçılara da müraciət edərək bildirirəm ki, fermerlərinə yanaşı, əgər bu əlamətlə bitkilər, məhsullara rast gəlsələr, onda Qida Təhlükəsizliyi Agentliyinin qaynaq xəttinə də zəng vurub müvafiq məlumat verə bilərlər. Çox sağ olun studiyamıza gəldiyinizə görə minnətdarıq sizə. Belə gündəmin hazır ki buraxılışını yekunlaşdırırıq. Bir daha vurğulayaq ki dünyanın müxtəlif ölkələrində Türkiyə, Almaniya, Belçika, İspaniya, Hollandiya və digər ölkələrdə yeni bir virus yayılıb, bitki mənşəli viruslardan söhbət gedir. Qonur qırışıqlıq və pepino mozaik viruslarına virusları baxımından biz ekspertlə adiyyəti olan şəxslə məsələni müzakirə etdik. Azərbaycanda hələ ki belə bir təhlükə yoxdur, amma adiyyatı qurumlar fəaliyyət göstərirlər, gündəlik monitorinqlər aparırlar və tədbirlər görürlər ki, Azərbaycanda da adı çəkilən viruslar yayılmasın. Qonağımızsa Qida Təhlükəsizlik İnstitutunun departament rəhbəri Cəmal Quliyev idi. Gündəmin bu saatda olan buraxılışı burada bitir. Yenidən görüşmə ümidi ilə hələlik.